Patoloji Anatomiya mütəxəssisləri noyabrın 21-də Azərbaycanın Tovuz rayonunun Dondar Quşçu kəndində itkin düşən 10 yaşlı Quliyeva Nərmin Şərif qızının ölümünün səbəb və vaxtını müəyyən edib. Onun yanmış cəsədi yanvarın 6-sında axşam tapılıb. BİQAZ xəbər verir ki, bu barədə Oxu Aza hüquq mühafizə orqanlarından məlumat daxil olub. Bildirilib ki, qız təxminən 5 gün əvvəl öldürülüb. Mütəxəssislər Nərmin Quliyevanın baş bölgəsində dəmir alətlə vurulan zərbələr nəticəsində alınan 5 xəsarət qeydə alıblar. Məhkəmə tibbi ekspertiziyası təcavüz faktını təyin edə bilməyib. Çünki öldürülən uşağın beldən aşağı hissəsi tamamilə yanıb. Cinayətin digər təfərrüatı da müəyyən edilib. Nərmin noyabrın 21-də itkin düşdüyü paltarda tapılıb. İstintaqçılar təxmin edirlər ki, bütün bu müddət ərzində uşaq Dondar Quşçu kəndinin ərazisinə yaxın hansısa evin zirzəmisində saxlanılıb. Çünki Nərminin meydinin tapıldığı yerdə avtomobilin təkərlərinə aid heç bir iz tapılmayıb. Uşağın vəhşicəsinə öldürülməsində kimin əli olduğunu söyləmək hələ mümkün deyil. Hazırda müstəntiqlər kəndin ətrafında talihsiz Nərminin saxlanıldığı yerlərdə axtarış aparırlar. Uşağın dırnaqlarının kəsili olmasına əsasən istintaq əməliyyat qrupunun üzvləri bu qənaətə gəliblər ki, qatil bunu qurbanın cinsi əlaqə zamanı ona xəsarət yetirməməsi üçün edib. Qeyd edək ki, bugünə qədər qohumların şübhəli və ziddiyyət doğuran ifadələr verməyiblər. Hazırda müstəntiqlər dəlil və sübutlara əsasən axtarışları davam etdirir. Yanvarın 7-sində Respublika Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi meyiti ilk tapan şəxsin Quliyevin qonşusu İlkin Süleymanov olması barədə ortaq mesaj yayıb. Yanvarın 8-sində öldürülən qızın qalıqları dəfn edilib. Allah rəhmət eləsin.